9-cu sinif OTK rəqəm işarələri mətni. Demək, 21-ci suala baxırıq. Mətnə əsasən doğru fikir hesab etmək olar. Bizim eradan əvvəl hərflərdən istifadə edilməmişdir. Xeyr, elə bir fikir yoxdur. Viktor İstrin rəqəm sistemi üzrə tarixçi olmuşdur. Xeyr, yazı tarixçisi olmuşdur. Yəni rəqəmlər olmasaydı əlifba olmaz. Xeyr, əlifba olmasaydı rəqəmlər olmazdı. Qədim zamanlardan hər xalq öz əlifba sistemini yox, rəqəm sistemini yaratmışdı, amma o da yetərli qədər deyildi. Yazının müxtəlif tipləri olmuşdur. Bunu hardan bilirik? Yazının birinci tipinin formalaşdığı dövrdə rəqəm olmamışdır deyir. Yəni demək onda yazının bir neçə tipi olubdur. Mətndə belə nəticə çıxarmaq olmaz. Rəqəm sistemi formalaşması yalnız bir xalqla bağlı deyil. Bəli, orada müxtəlif xalqların adları çəkilirdi. Şumerlərin, ondan sonra Misirlərin və s. kimi xalqların adı çəkilmişdi. Bir çox sahələrin inkişafı yazı və rəqəmlərin inkişafı ilə bağlıdır. Bəli. Sonra qədimdə rəqəmlərə tələbat hərfdən daha çox olubdur. Xeyr, hərflərə tələbat daha çox olubdur. Rəqəmlərin yaranması insanların tələbatı ilə bağlı olub. Bəli. Bir kəşfin geniş yayılması üçün onun təkmilləşməsi olması lazımdır. Bəli. Bir çox elmlərin inkişafına yaranan problemlərin səbəbi nə idi? Burada qeyd olunubdur. Deyir ki, xüsusi rəqəm işarəsi formalaşmana kimi hərflər rəqəm vəzifəsini yerinə yetirmiş. Bu da deyir, yazını ağırlaşdırıb elmlərin inkişafına lazımi imkan verməyibdir. Burada da bir əlifba sistemindən bir çox xalqların istifadə etməsi deyil, hərflərin rəqəm vəzifəsini yerinə yetirməsi 2, xüsusi rəqəm işarəsinin müəyyən dövrə kimi formalaşmaması 3. 2 və 3, yəni C variantını götürür. Rəqəm kimi işlənən hərflərin üstündən xətt çəkilməsi, yəni burada o fikir yer almamışdır. 2 və 3-ü götürürük C variantını. Çərçivədə verilən söz hansı nümunədə kontekstdəki mənasına uyğun işlədilmişdir? Demək, baxırıq çərçivədəki sözə, ağırlaşdırır sözü. Burada məcazi mənadadır. Biz də yenə burada məcazi məna axtarmalıyıq. Paltarlarına opan su onları bir qədər də ağırlaşdırdı. Bu həqiqidir. Atın yükünü ağırlaşdırma. Bu da həqiqidir. Sağ əlimdəki yükü bir qədər ağırlaşdırıb çəkini bərabərləşdirdim. Bu da həqiqidir. Bu əngəllər işin gedişini ağırlaşdırır. Bəli, bu məcazi mənadadır. 25 dedi. Əlifbanın meydana gəlməsinin müstəsna rolu olan xalqlar kim idi? Finikiyalılar. Təbii ki, burada qeyd olunub ki, əlifbanın yaranmasının da xüsusi rolu olan Finikiyalılar bizim eradan əvvəl çox-çox əvvəl hərflərdən rəqəm əvəzini istifadə etmişdilər. Yəni Finikiyalılar götürür 26 D-dir. 27-də 3 bucaq və 4 bucağın yeri dəyişirsə nə baş verər? Diqqət ediriksə də burada deyir ki, bəs Yunanlar əlifba rəqəm sistemi üsulundan Slavyanlar və gürcülər istifadə etmişdir. Slavyan sözü görsə 4 bucaq olan cümlənin altında işlənibdir. Yəni burada demək onda nə olar? Məzmun ardıcıllığı bərpa olunur. Yəni fikirlərin ardıcıllığı bərpa olunmuş olar. Yəni 3 bucaqla 4 bucağın yeri dəyişsə, B bəndini götürür 27-də. Üzərində rəqəm yazılmış hansı ifadə məcazi mənadadır? Demək, baxırıq hamısına. Tarixi ilə bağlıdır. Tarixə gedib bağlamır, yəni məcazidir. Meydana çıxmaq yenə də məcazidir. 1, 2. Etmək, eləmək, olmaq, bilmək, qılmaq məcazi məna deyil, mürəkkəb feildir. 3 getdi. Hesab olunan yenə də burada da olmaq var. 4 getdi. Xətt qoymuşlar. Həqiqətən xətt qoyubdular. Ona görə də 1 ilə 2-ni götürürük burada da. E variantı. Müəyyən bir kəşfdən bəşəriyyət faydalana bilər deyimini mətnə istinad etməklə əsaslandırın. Bəli. Burada məsəl üçün deyir ki, əlifbanın kəşfi, yəni Finikiyalıların əlifbanı kəşf eləməsi bir sıra məsəl üçün xalqların həyatında müstəsna rol oynamışdı və hətta Yunanlılar, Şumerlər, Slavyanlar, gürcülər, yəni bunlar da istifadə edib deyir. Yəni burada da Yunan əlifba rəqəm sistemi üsulundan Slavyanlar, gürcülər istifadə etmişdilər. Yəni bu kimi fikirləri bağlaşdırıb yazmısınızsa doğru fikirdir. Mətnin əsas nəticə hissəsi nöqtələrin yerinə uyğun ifadə yazmaqla cümləni tamamlayın. Burada da deyir ki, belə bir tələb nəticəsini yazda hərfdən fərqli, xüsusi məqsədli işarələrə geniş yer verilir. Yəni bunlar nə olur? Onda demək rəqəm işarələri idi və yaxud da rəqəmlər idi. Yazsanız doğru fikir olur.